Daha 4 növ müavinətin təyinatı elektronlaşdırıldı. Bununla da müavinətlərin və təqaüdlərin təyinatı vətəndaşların hansısa quruma müraciət etməsinə ehtiyac olmadan elektron qaydada aparılacaq. 1 yaşına dək uşaq olan astronomatlı ailələrə aylıq sosial müavinət, müharibə əllərinin uşaqlarına aylıq sosial müavinət, 1990-cı il 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərin uşaqlarına aylıq sosial müavinət və Çernobıl Atom Elektrik Stansiyasında qəzanın nəticələrinin aradan qaldırılması ilə əlaqədar əlilliyi olan birinci və ikinci dərəcəli əlilliyi olan şəxslərin uşaqlarına aylıq sosial müavinətin təyinatı ilə bağlıdır. Ailənin tərkibində 1 yaşından aşağı uşaq varsa, avtomatik məlumatlar sosial ödənişlər adı sisteminə ötürülür. Sosial ödənişlər adı sistemi tərəfindən həmin şəxsə 1 yaşına dək uşaq olan istəmrətlə aylıq müavinət təyin edilir. Müavinət təyin edildikdən sonra vətəndaşa SMS bildiriş göndərilir, hansı məbləğdə müavinət təyin olunub. Əvvəlki məsələlərdə biz qeyd edirdik ki, şəxsin bəzən adına telefon nömrəsinin olmaması problemləri baş verir, məlumatlandırma getmir, amma Ümumi Dövlət Sosial Yardımla bağlı müraciətdə əlaqə telefonu məcburi xarakter tələb edildiyinə görə, məcburi şəkildə tələb edildiyinə görə artıq bu məlumatlar bizdə var və SMS məlumatlandırmanı rahat şəkildə həyata keçirə bilirik. Bundan başqa 4 növ elektron arayış xidmətinin verilməsinə də başlanıldı. Bu gün tətbiq edilən elektron arayışlar isə dövlət tərəfindən mənzillə təmin olunma ilə bağlı tələb olunan arayışdır. Ünvanlı dövlət sosial yardımının təyinatı ilə bağlı olan arayışdır. Ünvanlı dövlət sosial yardımının ödənişi ilə bağlı olan arayışdır və fərdi şəxsi hesabda vətəndaşların yığılan pensiya kapitalı ilə bağlı elektron arayışdır. Bununla da 2019-cu ildə sosial təminat növləri üzrə istifadəyə verilən elektron təyinat sistemlərinin sayı 14-ə, elektron arayış xidmətlərinin sayı isə 12-yə çatdı. Müavinət və təqaüdlərin təyinatında avtomatlaşdırma tədbirləri illik təqribən 180 minədək vətəndaş əhatə edəcək.